Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 84, 85-də yerləşən onluq kəsrlərin toplanması mövzusunun davamını izah edəcəm. Mövzumuz kəsr hissədə rəqəmlərin sayı eyni olan onluq kəsrlərin toplanılmasıdır. Nəzərə keçməzdən öncə nəzərinizə çatdırmaq istərdim ki, bundan sonra da kanalımda mütəmadi şəkildə həm 5-ci sinif riyaziyyat dərsliyinin, həm də digər siniflərin riyaziyyat dərsliklərinin yerdə qalan bütün mövzularını çəkib yerləşdirəcəm. Yeni video dərslərimdə sizlərin də istəyini nəzərə alaraq bütün çalışmaların, bütün bəndlərini və variantlarını tam ətraflı şəkildə izah edəcəm. Bizləri izləməyə davam edin. Bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Mən isə keçəyəm mövzunun izahına. Bunun əvvəlki dərsimizdə onluq kəsrlərin cəmini və fərqini tapmaq üçün təxmin etmə üsulundan istifadə edirdik. Yəni tama qədər yuvarlaqlaşdırıb sonra cəmini, fərqini tapırdıq. İndi isə kəsr hissəsində rəqəmlərin sayı Eyni olan onlu kəsrləri toplanıb çıxma qaydasını öyrəndik. 1,56 + 0,42. Hər ikisində vergüldən sonra 2 rəqəm var, yəni kəsr hissəsindəki rəqəmlərin sayı eynidir. Onluq kəsrlərin toplanması və çıxılmasını şəbəkə üzərində modelləşdirmək olar. Məsələn, 1,56 ədədinə uyğun olaraq 200lük kvadratdan birini tam doldururuq, çünki tam hissədir. Digərini isə 56 dənəsini rəngləyirik. 1 tam, 100 dənədən 56 dənəsi rəngli. 1 tam 0.56. Ə, e, aha, sonra 0.42 toplananına uyğun olaraq ikinci yüzlük kvadratın qalan xanalarından daha 42-si sarı rəngdə rənglənir üzerinə 0,42 gəlməli idi. Tam yoxdur. Ona görə sadəcə ikinci kvadratdan boş qalan yerdən 42 dənəsini sarı, sarıya boyadıq. Yerdə 2 dənə boş xana qaldı, xana. Onda bütün rəngli xanaların sayını tapsaq 1,98 alınır. 2 dənəsi də ağdır, onları götürmürük bütün rəqəmli xanaların birlikdə sayı sahib cəmini tapsaq 1.98 alınır. Deməli, kəsr hissəsində rəqəmlərin sayı eyni olan onluq kəsrləri toplamaq üçün modeldən istifadə etdik. Həm də modeldən istifadə etmədən alt-altə yazaraq da onları toplub çıxmaq olar. Onluq kəsrlər üzərində toplama və çıxma əməlinə natural ədədlər üzərində olduğu kimi həyata keçirə bilərik. İndi gəlim modelləşdirək yenə. Tam hissəsi, birinciyin tam hissəsi 1-dir, ikincinin tam tam hissəsi 1-dir, vergül, kəsr hissəsində onda bir mərtəbəsində 5, yüzdə bir mərtəbəsində 6. İkincinin tam hissəsində 0, onda bir mərtəbəsində 4, yüzdə bir mərtəbəsində 2. Bu iki kəsri alt alt-alta yazdıq. Vergül də mütləq vergülün altında qeyd olunur. Tam tamın altında, kəsr isə kəsr hissəsinin altında qeyd edilir. Və sonra rahatlıqla topluyuruq. 6 ilə 2-ni toplayanda 8, 5 ilə 4 toplayanda 9, vergül 1 ilə 0-ı toplayanda 1. Necə ki, natural ədədləri alt alt-alta yazıb topluyurduq, elə də onluq kəsrlərin kəsr hissəsində rəqəm sayı eynidirsə, onları alt-alta yazıb toplaya bilərik. Sadəcə bir şeye diqqət edirsiniz. Vergül mütləq vergülün altında yazılır. Tam hissə tam hissənin altında yazılır, kəsr hissə isə kəsr hissənin altında yazılır. Onluq kəsrləri toplayarkən eyni mərtəbə vahidlərinin və vergünün alt-alta düzgün yazmaq lazımdı, elə bayaq dediyim qaydadır. Kəsrlərsə də rəqəmlərin sayı müxtəlif olan onluq kəsrləri necə toplayarıq? Əgər onluq kəsrlərin kəsr hissəsindəki rəqəm sayı eyni deyilsə, sonuna sıfırlar yazmaqla bərabərləşdirib sonra alt-alta yazıb toplaya bilərik. Məsələn, 1.3 0.75 Burda vergüldən sonra bir rəqəm var, burda vergüldən sonra iki rəqəm var. Bunun sonuna bir sıfır yaza bilərəm. Bir, əvvəlki dərslərimizdə öyrənmişdik ki, onluq kəsrlərin sonuna istənilən sayda sıfır yaza bilərik və ya sonundakı mənasız sıfırları ata bilərik. Bu kəsrin qiymətinə təsir etmir. Oldu 1.30 + 0.75. 6.6 yazdım 1 tam %30 üstə gələc 0 tam %75. Diqqət eləsəniz, kəsrlisə kəsrlisənin, tam isə tam isənin vergül də vergülün altında yazılıb. Toplayanda aldık 2 tam %5. İndi isə gəlin keçək çalışma həllinə və bacardığım qədəri ilə çalışacağam çalışmaları izah edərkən mövzunu sizə tam başa salaq. Keçəp birinci çalışmamıza nömrə 1. Cəmi əvvəlcə təxmin edin, sonra sütunla yazmaqla dəqiq hesablayın. Bunu tamlara qədər yuvarlaqlaşdırsam 3 alınır, bunu tama qədər yuvarlaqlaşdırsam 6 alınır, toplayanda 9. Dokuz. Təxmini 9'dur. Gəlin indi dəqiq cavabını alt-alta yazaraq tapaq. 3.2 + 5.7. Alt-alta yazıram. 3.2 + 5.7. Gördüyünüz kimi vergül vergülüm tam tamın altında yazıldı. 2 ilə 7-ni toplayanda 9 vergüllü qeyd elədim. 3-lə 5-lə toplayanda 8. Oldu 8 tam 0.9. İkincisinə baxaq. 4.3 / 0.8 = Təxmin eləsək bu 4 tam, bu da 1 tam, 5 tam, təxmini 5 tam eləyir. Dəqiq cavabı tapaq. 4.3 / 0.8 3-ün 8-i toplayanda 11, 1 yadda. 0-la 4 toplayanda 4, bir də yadda 5. 5 tam, 0.1 aldıq cavabda. Davam edəyəm, digərlərini sadıcalıta-lta yazacağam, heç yan-yana yazmaq ehtiyacı yoxdur. 3 tam 100%-dən 25 üstəgəl 2 tam 72% -nin 2 ilə 2-ni toplayanda 7, 2 ilə 7-ni toplayanda 9, 3 ilə 2-ni toplayanda 5. 5 tam 100%-də 92. 14 tam 100%-də 47, üstə gələ 21 tam 100%-də 18. 7 ilə 8-i toplasam 15. Bir yadda. 4-lə 1 topladım 5, bir də yadda 6. 4-lə 1-i vergül yazdıq. 4-dən 1-i topladım 5. 2 1 topladım 3 son sonra bir tam yüzde 52 üstte gele sıfır tam yüzde 71 2 1'i topladım 3 5 ile topladım 12 bir yadda 1 üstüne de 0 geldim 1 bir de yattaydı 2 vergül de vergülün altında yazıldı sonra 4 tam yüzde 1 üstə gələk 2,162 1-nə 2-ni topladım 3, 0-nə 6-nı topladım 6, vergülü qeyd elədim, 4-nə 2-ni topladım yenə 6. Bunu qeyd elədik, sonra keçək yaşıl hissəyə. 0,78 + 0,97 7-yə 8-i toplasam 15, 1 yadda, 9-la 7 16 bir də yadda 17 bir yadda 00 bir də yaddaydı 1. Sonra 1.63 üstə gələk 0.46. Diqqət eləyirsinizsə vergül vergülün altına yazıram. Tamı tamın, kəsricisi isə kəsricisinin və adi natural ədədlər kimi toplayırıq. 3 ilə 6-nı toplayanda 9, 4 ilə 6-nı toplayanda 10, 01 yadda. 1 bir də yaddaydı 2. 2.9 Bu şəkildə hər birinin cavabını tapmış olduq. İndi isə keçək ikinci çalışmamıza, nömrə 2. Cəmi tapın. Yenə alt-alta topluyub cəmi tapırıq. A bəndi. 4,6 + 2,3 6 ilə 3-ü toplayanda 9, 4 ilə 2-ni toplayanda 6, 6.9. B bəndində 9.5 / 5.4. 5 ilə 4, 4 toplayanda 9, 9 ilə də 5-i vergüldə yazaq. 9.5 toplayanda 14. 14.9. C bəndinə baxaq. C bəndində 6.25 üstə gələk 3 tam 92 2 ilə 5-i toplayanda 7, 9 ilə 1-i toplayanda 11, 1 yadda, 9, 1 də yadda 10. Virgül mütləq vergülün altında yazılır. Adi natural ədədlər kimi toplayırıq. Sonra D bəndinə baxaq. 5 tam 1000-də 240 üstə gələk 6 tam 991. İndi bunları hesablayaq. 0-n 1-i toplayanda 1, 9-n 4 toplayanda 13, 1 yadda. 9-n 2-ni toplayanda 11, 1 də yadda, 12, 1 yadda. 6-ı ilə 5 11, 1 də yadda, 12. Sonra ev bəndinə baxaq. 13 tam 100%-də 20 üstə gələcək 10 tam 100% 2 10 tam 100% 2 0-nı 2-ni toplayanda 2, 0-nı 2-ni toplayanda yeni 2 vergüllü yazdık, 0-nı 3-ü toplayanda 3, 1-nı 1-də toplayanda 2. Bu şəkildə hər birini yazmış olduq. İndi isə keçək üçüncü çalışmamıza. Sıfırlar əlavə etməklə vergüldən sonrakı rəqəmlər sayını bərabərləşdirin və cəmi tapın. Nömrə 3, A variantı. 3 tam 156 + 2,7. Diqqət eləsəniz, birincidə vergüldən sonra 2 rəqəm var, ikincidə 1 rəqəm var. Onda 3 tam 156 üstə gələk. Bunun sonuna bir də nöqta artıracağam. 2 tam %70 olacaq. Rahat alt alt-altda toplaya bilərik. 3 tam %56 + 2 tam %70. 6 ilə 0 toplayanda 6, 7 ilə 5 toplayanda 12, 1 yadda. 3 ilə 2 5, bir də yadda 6. Oldu cavabımız 6 tam %26. Bir variantına baxaq. B variantında 5.6 + 7.85. Birində vergüldən sonra 2 rəqəm var, birində 1 dənə rəqəm var. Çatışmayan yerə bir dənə 0 yazıram və sonda 2 rəqəm olur. + 7.85. Alt-alta yazıb toplaya bilərsiniz. Yan-yana da toplamaq olar. Alt-alta yazsanız daha güvənli olar. Həll alışana kimi alt-alta yazın, daha rahat hesablaya biləsiniz. İndi 0 ilə 5 toplayanda 5, 6 ilə 8i toplayanda 14, 1 yadda, vergüllü qoydum. 7 ilə 5 12, 1 də yadda 13. Oldu 13 tam, 100-də 45. İndi keçək c bəndinə. C bəndində 0.7 + 5 tam %21. Burda vergüldən sonra bir rəqəm var, burda isə iki rəqəm var. Deməli birinci sıfırı artıraraq iki rəqəmə çatdırdım. Vergüldən sonrakı sayıları bərabərləşdirdim. İndi alt-alta toplaya bilərəm. Üstə gələk 5,21. 0-nı 1-i toplayanda bizə 1 verdi. 5-nə 2, yəni daha doğrusu 7-yə 2 9, vergülü qoydum. 5-nə 0 5. 5,91. İndi isə keçək D bəndinə. D bəndində 1.62 + 0.5-dir. 0.5-in sonuna bir 0 yazacağam və sonunda iki rəqəm olacaq. Saylar bərabərləşəndən sonra rahatlıqla alt-alta yazıb toplaya bilərik. 1.62 + 0.50. 0-nı 2-ni toplayanda 2, 6-la 5-i toplayanda 11, 1 yadda. 1 bir, bir də yadda 2 kitam %12. Sonra E bəndinə baxaq. 12 tam %56 üstə gələcə eləcə 5. Bu tamdır. Əgər ədədin özü verilibsə, natural ədəd verilibsə, onun sonuna vergül yazmaqla istənilən sayı sıfıra artıra bilərsiniz və beləliklə o onluq kəsr şəklinə düşər. Yəni demək istədiyim odur ki, normal, natural ədəd veriləndə, adi bir natural ədəd veriləndə onu onluq kəsr şəklində yaza bilərik. İndi göstərəcəm necə. 12.56 vergüldən sonra 2 rəqəm var. Amma 5 bütövdür. 5 bütövdür, tamdır. Özündən sonra vergül qoyub 2 dənə sıfır artıra bilərik. İndi də alt alt-alta yazaq cəmləyək. 12.56 + 5.00 6 ilə 0 toplayanda 6, 5 ilə 0 toplayanda 5, 5 ilə 2 toplayanda 7, vericülü də koydum. Bir de olduğu kimi <laughs> kaldı. Bərabərdi. 17 tam yüzdə 56. Geçek F bendine. F bendinde 8 + 5.3 yenə 5.3-də vergüldən sonra bir rəqəm var, amma 8-də heç nə yoxdur. 8-in özü tamdır. Sonuna vergül qoyub bir dənə sıfır əlavə eləyə bilərəm. İstənilən sayda sıfır əlavə olm eləmək olar. Hansı sizə uyğundusa o şəkildə əlavə edirsiniz. Üstə gələk 5.3. 0-nı 3-ü toplayanda 3, 5-nı da 8-i toplayanda 13 tam 13,3. Keçək 4-cü çalışmamıza, nömrə 4. Elə iki elə onluq kəsr fikirləşin ki, cəmi 1-ə bərabər olsun. Belə üçlənə nümunə yazmalıyıq. Məsələn, 0,56 + 0,44 Yazara. Mən fikrimdə tutdum ki, 56 ilə 44 100 verir. Onlarsə 0 tamla yasam 1 tam verəcəklər. 6 ilə 4 0 1 yadda. 5 ilə 4 9, bir də yadda 10, 0 1 yadda. 1 də yaddımızdaydı. 0-larla 0 topləndə 0, bir də yaddımızdaydı 1. Oldu 1 tam. Başqa bir nümunə yazaq. Məsələn 0,4 + 0,6 6 ilə 4 10 eləyir, 0 bir yadda. 0-lar toplandı 0, bir də yaddaydı idi 1. Məsələn bir dənə nümunə yazaq. 0, tam, mində 424 olsun. + 0, tam, 500 576 bir-birinin minə tamamlayan ədədlər, 10-a tamamlayan ədədlər, 100-ə tamamlayan ədədlər götürürəm. 6 ilə 4 10 01 yadda. 2 ilə 7 9 1 də yadda 10 01 yadda. 4 ilə 5 9 1 də yadda 10 01 yadda. 0-ları topladım 0, 1 də yaddaydı 1. Deməli bu ədədləri necə seçirik? Tamlarını 0 tamla götürürük, sadəcə kəsr hissələri bir-birini 10-a tamamlayan, 100-ə tamamlayan, 1000-ə tamamlayan ədədləri götürürük ki, toplayanda 1 tam versin. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5, A bəndi. 0 tam, 0.1-lə, 0 tam, 0.1-lə. 1 bir tam, 0.1-in cəmini tapın. 1 tam 0.1 Sadəcə dediklərini sözlə dediyini rəqəmlə yazdık. 0,1. 1,1. Cəmini tapın. Çatışmayan yerə bir dənə sıfır yazaq. E, Vergüldən sonra rəqəmlərin sayı bərabərləşsin. Bunun sonuna bir dənə sıfır yazdım. Ki, hər ikisində 2 iki dənə rəqəm olsun. Alt-alta yazıb cəmləsək 1,10. 1 1 1 1 tam %11 alındı. Keçək B bəndinə. B bəndində 3 tam %25-in üzərinə hansı ədədi gəlsək, bilmirəm hansı ədəddir, boşluq saxladım. Hansı ədədi əlavə etsək, cəm 5.5-ə bərabər olar? 5.5 Burda vergüldən sonra rəqəmlərin sayına baxıram. Birincidə 2 iki rəqəmdir, ikincidə isə 1 rəqəmdir. Sonra 1 sıfır atdım. Bərabərləşdi. İndi bunları alt alt-altaya yazaq. 3,25 üstünə hansı ədədi gələcəyimi bilmirəm. Boş saxladım. Bu şəkildə. Toplayanda bizə verdi 5,5. 5 tam 0,5 yox, 5 tam 0,50 artıq çevirmişik. İndi baxaq. 5-in üzərinə hansı ədədi gəlsəm sonu 0-la qutarar? Ancaq 5i beşi gəlsə. 5-in üzərinə 5 gəlsəm sonu 0-la qutarar. Yəni 10 eləyir, 0 yazdıq, 1 yadda qaldı. 2-nin üzərinə o yaddımızda qalan 1-i yazdıq, 3. Onda üzərinə də 2 gələrəm ki, 5 eləsin. Vergüllü qoyduq. 3-ün üzərinə neçə gəlsəm 5 eləyər? 2. 2.125. Bax bu şəkildə tapa bilərik. Bir daha deyirəm. 5-in üzərinə nə gəlsəm sonu 0-la qutrar. Ancaq 5 beş gəlsə. 5-in üzərinə 5 gəldim 10, 0 yazdım, 1 yadda qaldı. Bu biri 2-nin üzərinə gəldim 3 üç elədi. 3-ün üstünə nə gəlsəm 5 alınar 2. 3-ün üzərinə nə gəlsəm 5 alınar 2. Oldu 2 tam 125. Bu şəkildə tapdıq. Çünki elə Onluq kəsrlərin çıxılmasını keçməmişik. Ona görə bu cür məntiqi bir üsulla həll elədik. Keçəy altıncı çalışmamıza nömrə 6. Nəzrin onluq kəsrlər üzərində toplama əməlini modelləşdirmək üçün bir yüzlük şəbəkəni tam, ikinci yüzlük şəbəkənin isə 38 xanasını mavi rənglədikdən sonra İkinci şəbəkənin qalan xanalarının 26-sını sarı rənglədi. Nəzirin hansı ədədlərin toplanmasını modelləşdirdi. İndi dərsini izahında verilənə diqqət eləyək. Tamı bütöv götürürdük. 1 tam 100%-də 56-nı modelləşdirmişdik biz. 1 tam olduğuna görə bir dənə 100lü şəbəkəni bütöv götürüb ikincisinin 56 dənəsini rəngləmişdik. Üzərinə də 0.42-ni gəldiyimizə görə tamı yox idi. Ona görə tam bütöv heçinə götürmədik. Sadəcə digər yarımçıq şəbəkədən 42 dənəsini rəngləmişdik. Onda o öyrəndiyimizi gəlin elə burada da tətbiq edək. Bir dənə 100lü şəbəkəni bütöv götürübsə bu 1 tam deməkdir. İkinci yüzlük şəbəkənin 38 xanasını rəngləyib. %38 deməkdir. 1.38 mavi rənglədikdən sonra ikinci şəbəkənin qalan xanalarının 26-sını sarı nədəklədir. İkincinin tamı yoxdur onda, sadəcə %26. Nəzrin hansı ədədlərin toplanmasını modelləşdirdi bu ədədləri? Cəmini soruşmur, amma yenə də gəlin biz cəminə də tapaq. Ziyan eləmiş olmarıq. 8-lə 6-nı toplayanda 14, 1 yadda. 3-nən 2 5, 1 də yadda 6. Virgül qoyduq. 1-nən 0-da toplayanda 1. 1,64. Bu iki ədədin cəmlənməsini modelləşdirdi və cavabda da 1,64 aldı. İndi isə keçək 7-ci çalışmamıza, nömrə 7. Adi kəsrləri onluq kəsrlərə çevirin və cəmini tapın. Öncə verilən adi kəsrləri onluq kəsrə çevirib, sonra cəmini tapırıq. 1-ci kəsrin tamı yoxdur, yazdıq 0,7. Üstə gələk 1,5. Alt Alt-alta yazıb toplasaq 0,7 + 1,5 7 ilə 5 12 1 yadda. 0 ilə 1-i toplayanda 1, üstün 1 gələndə 2. 2 tam 0.2. 2-ci kəsrimizə baxaq. 11 tam 100-də 3 üstə gələk 8 tam tam yox, 100-də 9. Bərabərdir. Birincinin tam hissəsi 11-dir, 100-də 3. İkincininin tam hissəsi 8-dir, 100-də 9 bərabərdir. Alt-alta yazaq bunları, cəmləyək. 11,3% üstə gələk 8,9%. 3-nə 9-u toplayanda 12, 1 yadda, 0-nə 0, 0, 1-də yadda 1, ya 1. tamına qoyduq. 1-nə 8, 9, 1-i də qeyd elədik. 19,12% keçəy üçüncüsinə 4 tam 100də 7 üstə gələk tam hissəsi yoxdur 100də 77. Bunu yaza bilərəm 4 tam 100də olduğuna görə virgüldən sonra ki boş yer var. Sonundusuna 7, əvvəlinə 0 artıq bunu yazılışını öyrənmişik ona görə çox izah etmədim. Bunun 3 0.77 yazırıq = cəmliyə 4.7 + 0.77. 7 ilə 7-ni toplayanda 14, 1 yadda. 0-la 7 7 eləyir, 1 də yadda 8. 4-lə də 0 4 eləyir. Oldu 4.84. İndi keçək 4-üncüsünə. 4/3 + 5/2. Bu kəsrləri onluq kəsrə necə çevirərik? məxrəcini 10-a, 100-ə gətirərək çevirə bilərik. 4-ün birinci kəsrin məxrəci 4-dür. 4-ü nəyə vursam 10-a çatar? Heç nəyə. Onda fikirləşirik, nəyə vursam 100-ə çatar? 25-ə. Birinci kəsrin surət və məxrəcini 25-ə vuraraq onluq kəsrə çevirəcəm. İkinci bunu 100-ə çevirəmsə gəlin elə bunu da 100-ə çevirək. İkinci kəsrin məxrəci 5dir. Nəyə vursam 100ə çevrilər? 20yə. Ona da çevirmək olardı yeri gəlmişkən onu. Sadəcə birinciyini 100ə çevirirəm deyə elə ikisinə də 100ə çevirirəm. 100də 75 + 100də 40. Bunu yazıram 0.75 + 0.40 = 0.75 + 0.40 5-nə 0-ı toplayanda 5, 7-ni 4-ü toplayanda 11, 1 yadda, 0-dan 0-0 bir də yadda idi 1. 1 tam %15. Bizə verdi 1 tam %15. Keçək 5-incisinə, məxrəclər. 1-i 25-dir, 1-i 50-dir. Hər ikisini nəyəsə vurub 100-ə gətirə bilərik. 25-i 4-ə vurub 100-ə gətirə bilərəm. 50-ni 2-yə vur Amma bərabər kəsrlərin xassəsinə görə məxrəci nəyə vururuqsa, surəti də həmin ədədə vurmalıyıq ki, kəsrin qiyməti dəyişməsin. Vurduq, bərabərdir. Birinci oldu 100%-də 16, ikincisi oldu 100%-də 22. Bu 0.16 deməkdir, bu da 0.22 deməkdir. Alt-altı da yazıb toplaya bilərik, belə də toplamaq olur. + 0.22 8 3 0.38 6-ncısına baxaq. 20-də 13, 5-də 3. Məxrəclər 20 və 5-dir. 20-ni 5-ə vursam məxrəci 100-ə çevrilir. 5-i də 20-yə vursam məxrəc 100-ə çevrilir. 20 * 5, onda sürəti də vuracam 5-ə. Üstə gələk. 5 * 20, 3 * 20. İkinci kəsri 10-a da gətirmək olardı, sadəcə istəyirəm ki, ikisi də eyni məxrəcə gəlsin. 100-də 3 dəfə 5 15 bir yadda, üstə 5 dəfə 1 5 bir də yadda 6. 65 + 100-də 60 bərabərdir.

7 üstə gələk 25-də 13 verilib. Məxrəclərdən biri 50-dir, biri 25-dir. 50-ni 2-yə vursam məxrəc 100 olar, 25-i də 4-ə vursam məxrəc 100 olar. 50-ni 2-yə vururamsa, sürətdəki 7-ni də 2-yə vurmalıyam ki, bərabər kəsrlərin xassəsi pozulmasın. 25-i 4-ə vururamsa, 13-ü də 4-ə vurmalıyam. Kəsrin sürət və məxrəci Eyni birədə də vurulur. 1-ci kəsr oldu 14, 2-ci kəsr isə oldu 100%-dən 12 bir yadda 4 5 52. 0.14-nı və 0.52-ni toplayanda bərabərdir. Gəlin bu dəfə bu üsulla toplayaq. 2-ni 4-ü topladım. 6. 5-ni 1-i topladım. 6. 0-nı 0-a topladım 0. Gördüyünüz kimi belə də o, yazmaq olar. Hətta alt-alta yazım sübut edeyim ki, həqiqətən də elə verir. Yəni biraz öyrəşəndən sonra artıq elə toplaya biləcəksiniz. 4-lə 2-ni toplayanda 6, 1-lə 5 -nə toplayanda 6, 0-la 0, -nə 0 -nə toplayanda 0. Sadəcə natural ədədlər kimi toplanır, qeyri-adi heç nə yox. İcəy 8-ci çalışmamızın nömrə 8. Cəmdə vergülü yazmaq unutulmuşdur. Misalları dəftərlərinizdə tamamlayın və həmə vergülü özümüz qoymalıyıq. A bəndi. 4,59 + 2,83 = 742 veriblər, amma vergülü unudublar. Gəlin alt-alta yazaq görək. Vergül harda olmalı idi? 9 ile 3'ü toplayan da 12, 1 yadda. 5 ile 8'i topladım. 13, 1 de yadda 14, 1 yadda. 4 ile 2'nin toplamı 6, 1 de yadda 7. Vergül de düz vergülün altına düşmeli. Onda vergül olur burada. Sonra keçek B bendine. 7 tam yüzde 36. Üstte gelen 13 tam 2. Beraberdi. 2038 verilib. Gəlin görək vergülü harda unudublar. 7,36 istəgə gələk vergülü vergülün altında yazdım. Kəsr hissədə 02 var, tam hissədə isə 13 var. Toplayaq. 6 ilə 2 8, 3 ilə 0 3, 7 ilə 3 10, 01 yadda, 1 də burda 2. Vergül də düz vergülün altında yazılmalıdır. Burda

İlk ikisini topluyuram. 22 tam %25 üstə gələk. Virgül virgülün altından yazıldı. 7 tam 13. Tamı 7dir, kəsr hissəsi 3dür. Çatışmayan yerə bir dənə 0 yazdıq. Toplayaq. 5 2 ilə 3 yenə 5. 2 ilə 7 9, 2 də olduğu kimi qalır. Virgüldə, virgülün altında yazılır. Sonra 29,55-nə də 8,12-ni toplayıram. Vergül vergülün altından yazıldı. Kəsr hissədə 12, tam hissədə isə 8. 5 ilə 2 7, 5 ilə 1 6, 8 ilə 9 17 bir yadda, 2 ilə də 1 3. Vergül də düz vergülün altından qeyd olunur. İndi keçək D bəndinə. D bəndində 113,2 + 5,7 + 0,45 = 11935. Öncə bu ikisini toplayaq, alt-alta yazaq. 133,2 + 5,7. Diqqət eləsəniz, tamı tamın altından, kəsri isə kəsrin altından yazdım. 2 ilə 7-ni toplayanda 9, vergülü qeyd elədim. 3-lə 5 toplayanda 8. 1 1. Aldığımız ədətlə bu ikisini toplamışdım. Aldığımız ədədləri də bu ədədi topluyuram. Tamını yazdım 118,9. Tam Virgül-virgülün altından qeyd elədik. Kəsr hissəsində 45, tam hissəsində isə 0-dır. Çatışmayan yerə bir dənə 0 yazdık, toplayaq. 0-la 5 5 9-la 4 13 bir yadda, 8-lə 0 8 bir də yadda 9. 1 1. Virgül də düz virgülün altından qeyd olun. Hə, yox, məsəf qoydum burda. Burdan qeyd olunmalıdır 119,35. İndi isə keçək 9-uncu çalışmamıza, nömrə 9. Dəmi göstərən ədəddə vergül səhv qoyulmuşdur, səhfləri düzəldin. Yəni burada yazılan vergüllər səhvdir cavabda. Onu özümüz düzəltməliyik. A bəndi. 5,6 + 3,78. Öncə alt-alta yazıram. 5,6. Vergül vergülün altından qeyd eləyirəm. Tam hissədə 3 var, kəsr hissədə 78 var. Çatışmayan yerə də bir dənə sıfır yazdım. Virgül mütləq virgülün altında qeyd olunur. Tam tamın altında, kəsr isə kəsr hissənin altında, çatışmayan yerlərə də sıfırlar yaza bilərsiz. 8 13 1 yadda, 5 ilə 3 8 bir də yadda 9. Virgül də düz vergüllərin altında qeyd olunmur. Yəni əslində belə olmalı idi. 9 tam 138. Orda isə səhv qoyulmuşdu. Düzəlddik birincisini. V bəndinə baxaq. 138,92 + 2,35 = Öncə alt-alta yazaq və təyin edək. 138,92-ni qeyd elədim, vergülü vergülün altından qoydum. İkincinin tam hissəsindəki, kəsr hissəsində 35 var. 5 ilə 2 7, 9 ilə 3 12 bir yadda. 10 birdə yadda 11 bir yadda 3 birdə yadda 4 birin də özü düşdü. Virgül də virgülün altında qeyd olundu. 141 tam 127 olmalıdı. İndi C bəndinə baxaq. C bəndində 115 tam ondaki + 0.43 = Alt-alta yazaq 115.2. Virgül virgülün altından qeyd elədim. Tam hissəsində 0 var, kəsr hissəsində 43 var. Çatışmayan yerə də bir 0 atdım və toplayaq. 0 ilə 3-ü toplayanda 3, 4 ilə 2 6, 5 ilə 0 5. Virgül də virgülün altından qeyd eləyək. 1 1 115 100, 10, tam 100%-də 63 bu şəkildə olmalı idi. Sonra D bəndinə baxaq. D bəndində 0.58 virgül + 0.67 = Alt-alta yazıram. 0.58 + vergül vergülün altından qeyd elədik 0.67. 7 ilə 8-i toplayanda 15, 1 yadda. 6 ilə 5 11 bir də yadda 12 bir yadda 0 0 0 eləyir. Bir də yadda idi 1. 1 tam %25. İndi isə keçək 10-cu çalışmamıza. Bu da maraqlı bir çalışmadır. Sadəcə 3 dənəsini alt-alta toplayacağıq. Natural ədədlərdə olduğu kimi sadə qayda ilə gedirik. 16 tam 75 4 tam 32 10 tam 8 üstə gələk. Hər rəqəmin altında ancaq bir rəqəm yazmaqla, vergül vergülün altında yazmaqla Qaydanı gözdəsək, tam tamın altında kəsr hissə kəsrik hissənin altında, vergül də vergülün altında. Bu qaydanı gözdəsək, istənilən sayda yazıb onluq kəsrləri toplamaq olar. 4 dənə, 5 dənə, 3 dənə, 2 dənə və s. İndi hazırdır 3 dənəsini toplayırıq. 8 ilə 2-ni topladım 10, 5 də burdaydı 15, 1 yaddadır. 7 ilə 3 topladım 10, 1 də yaddaydı 11, 1 yaddadır. Vergülü qeyd elədim. 6 ilə 4 10, bir də yadda 11, bir yadda. 1 ilə 1 2, bir də yadda 3. Oldu 31, tam 15. Sonra keçək ikincisinə. 0,7 1,2 8,9 toplayaq. 7 ilə 2 9, 9 ilə 9 18, bir yadda. 1.89 1 də yadda 10. Virgül də virgülün altından qeyd olunur. Sonra keçək. 92.3 + 48. 105 18. 10 39. Çatışmayan yerə 1 sıfır əlavə edib və toplayaq. 5 ilə 9 14 bir yadda. 3 ilə 3 6 bir də yadda 7. Virgülü qeyd elədim. 8 ilə 8 16. 2 də yaddaydı 18. Bir yadda. 9 ilə 1 10. 4 də burdaydı 14, bir də yaddaydı 15. Sonra 74 tam %32 10 tam 0.1 0 tam 0.8 Bunları toplayaq. Çatışmayan yerə sıfırlar atdım. 2 8-lə 1-lə e, 3 4, 8-lə də 4 12 bir yadda. 4-lə 0-ları toplayanda 4, 1 də yadda 5. 7-nə 1 də 8. Sonra keçək axırıncısına 59 tam 11 üstə gələ 0.98 100 tam 0.2 çatışmayan yerlərə 0 ataq toplayaq. 8 ilə 1 9, 9 ilə 1 10, 12 bir yadda, 9 1 də yadda 10, 0 bir yadda. 5 ilə 0, 5 1 də yadda 6, 1-in də özünü yazdık. Virgül də düz virgülün altına düşür. Keçək 11-ci çalışmaya. Səməd evdən mağazaya qədər 1.5 kilometr yol getdi. Qeriyə isə başqa bir yol ilə 0.3 kilometr daha çox yol getməklə qayıtdı. Səməd mağazaya gedib qayıdarkən nə qədər yol qət etdi? Nömrə 11. Evdən mağazaya qədər 1.5 kilometr yol getdi, geri qaydanda Gedərkən 1.5 kilometr yol. Gedərkən evdən mağazaya gedərkən 1.5 kilometr yol getdi. Qeriyə qaydarkən isə başqa bir yol ilə 0.3 kilometr daha çox yol getdi. Qayıdarkən 0.3 kilometr daha çox Getdi. Öncə qaydarkən nə qədər yol getdiyini tapaq. 0,3 ilə 1,5-i toplamalıyıq. Bu da bizə verir. 3-nı 5-i toplayanda 8, 0-nı 1 toplayanda 1 tam kilometr. Gedəndə 1,5, qaydanda 1 tam, yəni bundan 0,3 kilometr çox olan 1,8 kilometr yolu qət etdi. Cəmi nə qədər yol gedib qaytarkən, cəmi nə qədər yol sərf elədi? Gedib qayidarkən 1.8 + 1.5, o da bərabərdir 6.3 Alt toplayaq. Yan-yana da toplaya bilərdik. 8-i 5-i topladım. 13 bir yadda 1-lə 1 i, 2 bir, bir də yadda 3. 3,13 kilometr yol getdi. Gedib qayıtmağa 3,2 kilometr yol sərf etmiş oldu. İndi isə keçək 12-ci çalışmamıza A bəndi. Səhər saat 6.00-da havanın temperaturu 10.7 dərəcə C idi. Günorta temperatur 5.9 dərəcə C artdı. Günorta havanın temperaturu neçə dərəcə oldu? Əgər temperaturu artırsa, toplamaq lazımdır. Nömrə 12. A bəndi. Səhər-səhər 10.7 idi, günorta 5.9 dərəcə artdı. Alt-alta yazaq toplayaq. 10,7 üstə gələk, vergül vergülün altına qeyd elədik. Tam hissəsində 5, kəsr hissəsində 9. 7 ilə 9-u toplayanda 16, 1 yadda. 5 ilə 0-ı toplayanda 5, 1 də yadda, 6. 1 indi özü yazılır. 16,6 dərəcə C olar. Gün ortu havanın temperaturu 16,6 dərəcə C oldu. İndi keçək B variantına. Əlinin diz üstü kompüterinin qiyməti 2, e, kompüterinin kütləsi 2,1 kq. Kompüter çantasının boş kütləsi isə 0,6 kq-dır. Kompüter və çantanın kütləsi birlikdə neçə kq-dır? Birlikdə neçə kq deyirsə, kompüterin e, kütləsi ilə çantanın kütləsini toplamaq lazımdır. B variantı. Yəni 2,1 + 0,6 2,1 0,6. O da bərabərdir. 1-nə 6-nı toplayanda 7, 2-yə 0-ı toplayanda 2 tam. Sonra keçək C variantına. Onluq kəsrlərin toplanması ilə həll edilən bir məsələ də siz qoyun. Gəlin bir dənə məsələ biz qoyaq C bəndi. Məsələn Nərminin 2.4 manat pulu var idi. Atası ona atası ona 1.7 manat verdi. Nərminin neçə manat pulu oldu? Bu şəkildə sadə bir məsələ yazdım. Siz fərqli bir məsələ də yaza bilərsiniz. Nərmin 2.4 manat pulu var idi. Atası ona 1.7 manat verdi. 2.4 manat 2 manat 40 qəpik deməkdir. 1.7 manat 1 manat 70 qəpik deməkdir. Gəlin toplayaq indi. 2.4 + 1.7. Alt-alta yazaq göstərək. 7 ilə 4 toplandı 11, 1 yadda ki ilə 1 3 bir də yadda 4. 4.1 manat. İndi isə keçəyik 13-cü çalışmamıza, nömrə 13. Hansı cəm 4-dən böyük, hansı 4-dən kiçikdir? Təxminlərinizə görə söyləyin, sonra yoxlayın. E, bu cəm 4-dən kiçikdir. Çünki tama qədər yuvarlaqlaşdıranda 2 tam, 1 tam, 3 tam eləyir, 4-dən kiçikdir. Bu tama qədər yuvarlaqlaşdıranda 3 tam verir, bu 1 tam verir, toplayanda 4 dörd eləyir, 4-dən böyük olacaq bu cəm. E, bu cəm yenə 4-dən kiçikdir. 4-dən kiçikdir yoxsa böyükdür? 4-dən kiçik olacaq bu cəmdə. 2 tam, 2 tam toplayanda 4 tam edir və bu tam hissə də artıqdır. 4-dən kiçik olacaq. Bu cəm isə 4-dən böyük olacaq. Gəlin indi baxaq. A bəndidir. 2,1 + 1,4. 2,1-nə 1,4-ü toplayıram. 5 vergüllü qeyd elədik. 3,5. Bu cəm oldu 3,5 və bu kiçikdir 4-dən. İndi B bəndini yoxlayaq. B bəndində 3.3 + 0.9. 3.3 + 0.9 3-nə 9-u toplayanda 12, 1 yadda. 3-nə də 1, 4 eləyəcək. 4.2. 4-dən böyükdür.

2.2 + 2.1. 2 ilə 1 toplananda 3, 2 ilə 2-ni toplananda 4. 4.3. Bu da 4-dən böyükdür. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonra da bu cür tam izahlı video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidi ilə hər birinizə dərslərinizdə uğurlar arzu edirəm.